Herkese salam. Bugün sizə burun əməliyyatı təcrübəm və həmçində uğurlu burun əməliyyatı üçün nələr etməliyik, necə hazırlaşmalıyıq, mən nələr etdim bu barədə danışacağım. Gəlin ilk öncə ondan başlayaq ki, burun əməliyyatı müxtəlif məqsədlər üçün edilə bilir. Bəziləri burun əməliyyatını sadəcə estetik görünüşü dəyişmək üçün edirlər. Bəziləri isə həm fiziki görünüş, həm də nəfəs alma problemlərini həll etmək üçün edirlər. Və məhz hansı səbəbdən burun əməliyyatı eləyirsinizsə, bu səbəbə uyğun da həkim seçməyiniz daha önəmlidir. Yəni, əgər sizin burnunuzun daxilində hər hansı bir problemlər varsa, nəfəs almada çətinlikləriniz varsa, bu halda daha yaxşı olar ki, lor cərrahla burun əməliyyatı edəsiniz, amma yenə də sadəcə əgər çəpər əyili və yaxud da daxili problemlərin həlli üçün həkim seçirsinizsə, çalışın içərdən burnu yaxşı düzəldə bilən bir lor cərrah seçin. Yox, əgər həm burnun daxili, yəni içərdən çəpər əyriliyini, digər problemlərini həll eləmək istəyirsiniz, həm də istəyirsiniz bir dəfəli əməliyyata girən kimi burunun xarici görünüşünü də dəyişəsiniz. Bu zaman yenə də mən tövsiyə edirəm ki, yaxşı bir lor cərrah tapın, amma elə bir lor cərrah olsun ki, onun gördüyü işlər də səliqəli və yaxşı olsun. Yox, əgər burnun nəfəs alması ilə heç bir probleminiz yoxdur, burun sümüklərində heç bir dəyişiklik edilməyəcək, sadəcə burunun qığırdaq hissəsində estetik əməliyyat ediləcəksə, bu zaman hər hansı bir plastik estetik cərraha müraciət eləyə bilərsiniz. Həkim araşdırarkən də daha yaxşı olar ki, həkimin bundan əvvəlki gördüyü işlər və əməliyyatdan çıxan xəstələrdən real hər hansı tanıdığınız insandan fikir alasınız ki, necə oldu, necə keçdi, ən əsası, əgər siz istəyirsinizsə, rinoplastika sizin həm də nəfəs problemlərinizi həll etsin, o zaman mütləq soruşun ki, nəfəs problemləri var, yoxdur. Əgər həkimin 3 xəstəsindən birində belə sizə deyilsə ki, nəfəs alma problemləri qalıb, demək ki, yaxşı olar ki, o həkimin yanına getməsin. Mən istəyirəm öz təcrübəmi sizinlə paylaşım. Mən 2015-ci ilin dekabr ayında lor cərrah Mətin İbrahimzadə, soyadı desən doktorun İbrahimzadədir, amma İbrahimov da ola bilər. Mətin İbrahimzadənin yanında əməliyyat etmişəm. O vaxt o oksigen klinikasında çalışırdı və Azərbaycana yeni gələn həkim idi. Hələ ki, yeni başlamışdı Azərbaycanda işləməyə. Ondan qabaq çox yaxşı bir təcrübəsi və təhsili var idi. Ki, Mətin doktor Azərbaycana gəlməmişdən qabaq mən artıq onun haqqında bilirdim, eşitmişdim və onu tövsiyə edənlər çox olmuşdu. Amma təəssüf ki, Azərbaycanda olmadığı üçün mən başqa həkimlərdən maraqlandım ki, görəsən hansı həkimlə nəfəs alma problemi həll edə bilərəm. Çünki problem artıq pik həddə idi, baş ağrıları, beynə yetər qədər oksigen getməməsi, halsızlıq, yorğunluq, nəfəs alma tamamilə dayanmışdı. Bütün gün ağzından nəfəs alırdım və buna görə gecələr tez-tez ayılırdım. Çünki ağzından nəfəs alan insan ağız açıq olanda da istəsiz quruyur və digər problemlərə səbəb olur. Amma getdiyim, maraqlandığım heç bir həkim ürəyimcə deyildi. Maraqlanarkən nəyə fikir verdim? Həkimin bundan qabaq gördüyü işlərə. Əksərən Azərbaycanda olan həm lor cərrahlar, həm də estetik cərrahlarda görürsən ki, gördüyü, hazırladığı bütün burunlar eynidir. Yəni, kiminsə uzun üz quruluşu var, onun da qısa və dik burnu var. Kiminsə əksinə enli üz quruluşu var, onun da yenə qısa və dik burnu var. Və əgər bir həkim yalnız bir burun düzəldə bilirsə, yalnız hər kəsdə fərqi yoxdur. Əvvəlki burun necədir? Belə də, elə bil ki, zavoddan burun çıxardar kimi eyni burunlar düzəldirsə hər kəsə, mən həmin həkimlərdən yayınırdım. Çünki düzəldilən burunun mənə yaraşmaması ehtimalı var. Estetik baxımdan fərqli burunlar edə bilən həkimlər də var idi. Əməliyyat edilmiş insanlardan soruşanda onlar deyirlər ki, yox, nəfəs almam hələ yaxşı deyil, nəfəs almam hələ düzəlməyib və həkim deyir ki, bir ilə il yarıma düzələcək ki, bu inandırıcı deyil ki, əməliyyat keçirəsən və yalnız nəfəs alman il yarımdan sonra düzəlsin. Burnumun əvvəlki halını ümumiyyətlə görmək istəyənlər üçün mənim YouTube kanalımda evlilik nigah mərasimindən bir video var ki, orada video ərzində həm öndən, həm yandan, həm soldan, hər tərəfdən burnum çəkilib. Hər ehtimala bura bir yerə yerləşdirəcəm videonu, əgər izləməmişsə keçib izləyə bilərsiniz, orada burnumun köhnə halını görəcəksiniz. Mətin doktorun təcrübəsi və keçdiyi praktikalar, təhsil də mənim çox ürəyimcədir və mən lor cərrah axtardım, çünki mənim əsas problemim burnun daxili problemləri idi. Xarici görünüşlə bağlı hər hansısa bir istəyim yox idi, amma bu ilk getdiyim vaxt idi.
Konsultasiya zamanı doktor dedi ki, mütləq xarici görünüşə də biz müdaxilə etməliyik, çünki böyük çəpər əyriliyi var və böyük qarbinka var. O içəridə problemləri həll etdikdən sonra burunda sallanma yaranacaq və ona görə də həm də estetik müdaxilə mütləqdir. Düzü, estetik müdaxilədən sonra burnum necə olmalı idi kimi bir hər hansısa bir həmin gün üçün istəyim yox idi. Sadəcə bir onu bilirdim ki, mənim burnum qısa olmamalıdır və mənim burnum dik olmamalıdır. Konsultasiyadan sonra mən evdə ki, hər kəsə tövsiyə edirəm, mütləq əgər burun əməliyyatına gedəcəksinizsə, bu araşdırma mütləq edin. Mənimlə eyni üz quruluşunda olan bir çox insanlar araşdırdım və qərara gəldim ki, mənə uzun və hündür burun lazımdır. Dekabr ayında edilmişdi əməliyyat və artıq 5 gün sonra mən işə çıxmışdım. Normal şəkildə heç bir problemim yox idi. Əməliyyatdan sonra heç bir problem yaşamadım. Uzun müddət çox yaxşı hər şey getdi. İndi istəyirəm biraz xülasə edim. Bundan öncə danışdıqlarım sanki biraz struktursuz idi. Ona görə istəyirəm biraz cədvələ salım. Əgər əməliyyat edəcəksinizsə, mütləq sizin tələblərinizə uyğun həkimləri seçin. Yəni, əgər sizin nəfəs almada probleminiz varsa, lor cərraha, sadəcə estetik problemləriniz varsa, plastik, estetik cərraha müraciət edin. Həkimin bundan öncəki işlərinə baxın, həkimin mütləq sizinlə davranışına baxın. Mən bir həkimin yanında olmuşdum, konsultasiyaya getmişdim. Həkimin mənimlə davranışından, mən o konsultasiyanı sona kimi bitirmədim. Və yarım saxladım. Çünki mən konsultasiyaya gəlmişəm, burun əməliyyatı olacaq və bu çox əslində önəmli əməliyyatdır. Çünki hansısa əməliyyatlar əgər bizim dizimizdə, ayağımızda, görünməz yerimizdədirsə, burun əməliyyatı tam üzümüzdədir və ən azından həkim sizi dinləməlidir, nə istədiyinizi anlamalıdır. Və həmçinin də əgər istədiyiniz mümkün deyilsə, bunu çox normal şəkildə izah etməlidir. Həkimi seçdikdən sonra, həkimə güvəndikdən sonra, həkimlə birlikdə və ya özünüz seçin, sonra həkimlə məsləhətləşin. Necə bir burun istəyirsiniz, üzünüzə necə bir burun olmalıdır ki, sizə yaraşsın, bu barədə qərarınızı verin. Və ən əsası, burun əməliyyatına hazırlaşan vaxt nəzərə alın ki, burun əməliyyatından sonraki dönəmdə burun çox həssas olur və sınmamalıdır. Hətta mən deyərdim, mənim əməliyyatımdan hardasa 4 il keçəndən sonra orman mənim burnumu əzdi, problem olmadı. Yəni, burun çəpər əyliyi kimi ağır fəsad törətmədi. Amma həmin dönəm üçün burnum şişmişdi və içəridə qığırdaqda əyliyi hiss olunurdu. İndi belə mən toxunanda hiss edirəm ki, artıq doktorun düzəltdiyi kimi mükəmməl formada deyil burnum, artıq müəyyən əyriliklər var. Bu yay aylarında isə o növbəti dəfə oğlum Orman o burnuma yaxşı bir kəllə vurdu, altdan qalxdı, kəlləsi burdan dəydi və burunun yəqin ki, ucu alnıma yapışacaq qədər yuxarı qalxdı, elə bir pis vəziyyət oldu və ondan sonra burunda diqqətlə baxanda görəcəksiniz, çalışacağım bu hissəni yaxından çəkim. Burnumda uç hissədə yuxarı doğru burada bir qırılma yarandı. Yuxarı doğru belə əyilmə baş verdi. Ki düşünürəm, hər hansısa bir nəfəs almada problemim olmadığı üçün, bu mənim hər hansısa bir problem yaratmadığı üçün buna görə yenidən həkimə müraciət etməyəcəm. Əməliyyatla bağlı edəcəyim tövsiyələrdən daha biri həkimlə bərabər sizi əməliyyat edəcək cərrahla bərabər həm də anesteziyoloqu düzgün seçməkdir. Çünki burun əməliyyatı əslində heç də riskli əməliyyat deyil, çox asan keçən və rahat bitən əməliyyatdır. Amma Azərbaycanda burun əməliyyatında hər hansı bir risklər yaşayan insanların hamısı bunu məhz narkoz sayəsində yaşayıblar. Daha bir tövsiyə etmək istəyirəm. Əgər siz əməliyyata hazırlaşırsınızsa, əməliyyatdan əvvəlki günlərdə ibuprofen tərkibli heç bir dərman qəbul etməməlisiniz. Həmçinin də əgər hər hansısa bir problemləriniz varsa sağlamlıqla bağlı, bunu mütləq həkimlə danışmalısınız. Əslində, konsultasiya zamanı həkim sizin bütün bundan öncəki əməliyyatlarınız və həmçinin də hər hansı bir xəstəyiniz var, yoxdur, bunu soruşmalıdır. Bəzən olur, həkimlər soruşmurlar, sadəcə analizlərə göndərlər. Amma analizlərdən kənar yenə də sizin hər hansı bir probleminiz varsa, yaxşı olar ki, bunu mütləq həkimlə paylaşasınız. Burun əməliyyatı ilə bağlı danışmaq istədim daha bir önəmli məqam. Burun əməliyyatından sonra həkimin dediyi qaydalara riayət etməkdir. Bunlardan biri də həkimlər deyirlər, yatarkən arxası üstə yatın, bir tərəf üstə yatmayın.
həmin. Əgər siz düşünürsünüzsə, bu burun artıq bitib, yana yatsam, heç nə baş verməyəcək, mən sizə öz təcrübəmi danışım. Arxası üstə yata bilmədiyim üçün bir yerdən sonra məcbur olub yan üstə yatmışdım və həmin günün səhəri artıq burun xəttimin bir qədər bir tərəfə qaçdığını hiss eləmişdim. Yəni, sadəcə bir gecədə bu dəyişmişdi. Növbəti gün, sağ olsun, özümü məcbur edib digər tərəf üstə yatdım və normaya qayıtdı. Və ondan sonra başa düşdüm ki, həqiqətən də əgər həkim deyirsə ki, əməliyyatdan sonra bu qaydalara riayət edin, demək ki, siz mütləq həmin qaydalara riayət etməlisiniz. Bundan əlavə, əməliyyatdan sonra həkimlər bir çox aktivliklərə qadağa qoyurlar ki, buna da mütləq riayət etməlisiniz. Üzmə, qaçma, bəzi bir çox əslində idman növləri, həmçinin burnun eləyib bayra boşaltmaq və digər həkim dediyi qaydalara və qanunlara mütləq şəkildə riayət etməlisiniz ki, əməliyyatdan sonrakı dövrdə burnunuzun bərpası düzgün şəkildə gedə bilsin. Bəzən olur ki, əməliyyat sonrası hər hansı bir çətinlər yaranır və bunun üçün fizioterapiya, yəni burnun sonradan masajı tövsiyə olunur. Əgər burun əməliyyatından sonrakı dövrdə, məsələn, həkimin yanına bir həftə, onsuz da əməliyyatdan 3 gün sonra gedilir, həkimin 3-4 gün sonra artıq gedilir həkimin yanına, bir həftə sonra gedilir və bir həftə sonra demək olar ki, ondan sonrakı dövrdə əgər hər şey normaldırsa, həkim yenidən gəlməyi tələb etmir. Əgər hər hansı bir problem varsa, sağalmada ləngimə varsa və yaxud həkimin şübhələndiyi hər hansı bir məqam varsa, həkim yenə deyir, tutalım, 2 həftə sonra, 3 həftə sonra gəlin. Əgər sizin əməliyyat sonrası konsultasiyalarınızın vaxtı bitibsə, yəni heç bir ehtiyac görmürsə, amma yenə də burnunuzda hər hansı bir problem hiss edirsinizsə sonradan, yaxşı olar ki, həkimin yanına gedəsiniz və həkimlə müzakirə edəsiniz. Bundan əlavə, burun əməliyyatından sonra sizə tamamilə qadağan olacaq bir məsələ də eynək geyinməkdir. Uzun müddət üçün həkimlər eynək geyinməyi tövsiyə etmirlər. Əgər eynək geyinirsinizsə, həmin dövr üçün linzaya keçmək daha tövsiyə olunur. Burun əməliyyatı etmək istəyən, bu qərarı verən və bu riski edən hər kəsə uğurlar arzulayıram. Həqiqətən də çox riskli və çox önəmli bir qərardır. Çünki əgər sizin əməliyyatınız, birinci əməliyyatınız uğursuz keçibsə, ikinci əməliyyata qədər minimal olaraq 1 il gözləməyiniz tövsiyə olunur. Hətta öz həkiminiz belə sizə desə ki, yox, yaxşı deyil, gəl, mən ikinci əməliyyatı edim sənə 6 ay məsafə ilə, yenə də buna razı olmayın. Çünki birinci əməliyyatdan sonra burunun tamamilə oturuşması heç olmasa minimal olaraq 1 il alır. Mənim burnumun oturuşması 2 ildən çox vaxt aldı. Yəni, ilk yarım ildə ümumiyyətlə burnumun ucu başqa cürdür. Mütləq şəkildə yerləşdirəcəm ki, görəsiniz. Video izlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Əgər hər hansı suallarınız olarsa, mütləq komment bölməsində yazın və hər hansı bir istəyiniz olarsa videolarla bağlı, onu da yazın. Çalışacağım ki, sizin istəklərinizi nəzərə alıb videolar çəkim.